Evet, Amerika'da kaldığım son 2 haftada burada faaliyet gösteren Azerbaycan ve Türk diasporalarıyla yakın temaslarda bulundum. Washington ve New York'ta çok sayıda önemli toplantım oldu. Türk evini ziyaret ettim. Tek millet, iki devlet zihniyetinden hareketle burada birlikte faaliyet göstermemiz gerektiğine bir kez daha ikna oldum. Çünkü ABD'deki diasporalarımızın daha güçlü olması ve hem Türkiye'ye hem de Azerbaycan'a karşı alınan kararlara karşı birlikte hareket etmesi gerekiyor. Ve bu amaçla Amerika Birleşik Devletleri'nde faaliyet gösteren en büyük Azerbaycan Diaspora Derneği olarak kabul edilen Azerbaycan Amerikan Kadınlar Derneği'nin başkanı Münevver Hanım Vahabova ile görüştüm. Şu anda New Jersey'de yaşayan ve New York, Washington ve diğer büyük şehirlerde çok güçlü faaliyet gösteren Münevver Vahabova sadece Azerbaycan için değil, Türkiye için de yorulmadan çalışan kahraman kadınlarımızdan biridir. Kendi kardeşi 1. Karabağ Savaşı'nda şehit olan Münevver Hanım Vahabova son 30 yıldır Amerika'da Azerbaycan'ın gerçek sesi olmuştur. BM'de Azerbaycan ve Türkiye adına etkinlik ve eylemler düzenleyen Münevver Hanım'ın ulusal kanal için özel olarak verdiği röportajı sizlere sunuyorum bugün. Ümumiyyətlə uzun illərdir ki, Amerikaya gələn elə ilk günlərdən Azərbaycan naminə əlimizdən gələni əsirgəmirik. Yəni o günlər bilirsiniz, bizim ölkəmizin 20% torpaqlarımız işğal altındaydı və bizim əlimizdən nə gəlirdisə onu etməyə hər zaman çalışırdıq. Belə ki, Xocalı faciəsi günündə, 20 yanvar günündə, başqa tarixlərdə biz hər zaman Birləşmiş Millətlər Təşkilatının önündə, nümayəndəliyinin önündə hər zaman aksiyalarımızı keçirirdik. O zaman biz bir necə deyərlər, qələbə qazanmamış bir xalq kimi bunu keçirirdik. Yəni mübarizəmizi davam elətdirirdik. Ancaq Allaha çox şükürlər olsun ki 2020-ci ildə 44 günlük müharibədən sonra artıq alnı açıq, üzü ağ gəzməyə başladıq. Çünki biz də öz payımızı vermişdik bu mübarizələrdə. Çünki hətta 44 günlük mübarizədə də bizim əskərlərimiz ön cəbhədə savaşdıqları vaxtlarda biz də burada informasiya mübarizəsi aparırdıq. Biz də burada öz sözümüzü deməyə çalışırdıq. Müxtəlif cürə, yəni müxtəlif aksiyalarla, məktublarla, yerli təşkilatlara olan məktublarla, gubernatorlara, senatorlara olan məktublarla. Yəni hər daima mən elə başa düşürəm ki, xaricdə yaşayan bütün Azərbaycanlılar, fərqi yoxdur, Amerikada ya başqa Avropa ölkələrində yaşayan bizim diasporamız heç zaman fikirləşməsinlər ki, tutaq ki, mənim gördüyüm bir iş az bir işdir. Yox, hər birimizin gördüyü o az iş, o damla gəlib nə zamansa bir dəryaya çevriləcək və biz bunun da şahidi olduq. Doğrudan da 2020-ci ildə olan qələbəmiz, qələbə ilə nəticələnən o savaşımız əlbəttə ki, bizə daha çox qürur hissi yaşatdı və biz həmin il, elə qələbənin ilində də burada çıxdıq küçələrə, bayram etdik. Ondan sonraki 2-ci il dönümündə bizim təşkilatın təşkilatçılığı ilə Brooklyn'in Boro prezidentliyində, Boro Hall'unda böyük bir tədbir keçirdik. Orada həmin Brooklyn'in Boro prezidenti də iştirak elədi. Bakıdan da qonaqlarımız var idi. Yəni bu da 3-cü il dönümü artıq yaxınlaşır, onun ərəfəsindəyik və indi artıq bizim üçün 2 qat bayramdır. Çünki o zamandan alınmamış torpaqlarımız da indi alınmış oldu və doğrudan da bu bizim qəlbimizi qürur hissi ilə doldurur və bundan sonra da biz bilirik ki, bu müharibələrdən sonra, yəni təmizləmə, bu antiterror əməliyyatından sonra da bizim işimiz hələ bitməyib. Çünki Qarabağ bölgəsində yaradıcılıq, quruculuq işləri gedir. Mən özüm 2 dəfə müharibədən sonra Şuşada olmuşam. Şuşa mənim üçün müqəddəs bir yerdir və orada necə
şəhərdə gedən quruculuq işləri ilə, təmir işləri ilə, yollarda gedən təmir işləri ilə orada biz gördük ki, insanlarımız iki növbədə çalışırlar, həm səhər, həm axşam. Getdiyimiz zaman və qayıtdığımız zaman bunun şahidi olduq və doğrudan da mən xalqımıza, Ali Baş Komandanımıza, Müzəffər Ordumuza bundan sonra da böyük uğurlar arzulayıram və inşallah ki, Azərbaycanımızın qələbəsi daimi olar və biz hər zaman başı uca, alnı açıq gəzməyə bir layiq bir xalqıq, Azərbaycan xalqı kimi və buna da nail olarıq. Amerika'da fəaliyyət göstərən diaspora təşkilatları içərisində bizim də təşkilatımız 2013-cü ildən rəsmi qeydiyyatdan keçmiş bir təşkilatdır. Azərbaycan Amerika Qadın Cəmiyyəti əsasən New York'da fəaliyyətinə başlamışdı və yaxın ştatlardan da deməli insanları, azərbaycanlıları əhatə edirdi. Bizim əsas məqsədimiz bir qadın təşkilatı olaraq azərbaycanlı qadınların Amerikaya yeni gələn qadınlar adaptasiya olunması üçün, inteqrasiya olunması üçün onlara lazım olan köməkliklərin göstərilməsi olsa da bununla belə biz bilirik ki, Azərbaycanımızın bir çox problemləri var idi bugünə qədər və biz həm də həmin problemlərin həll olunması üçün bu problemlərin, bu məsələlərin, bu konfliktlərin dünya ictimaiyyətinə çatdırılması üçün hər zaman əlimizdən gələni etmişik. Yəni, Azərbaycan həqiqətlərini, Azərbaycanın ədalətli mübarizəsini Amerika kimi bir ölkədə çatdırmaq bu böyük bir missiyadır. Bizim çiyinlərimizdə duran böyük bir vəzifədir. Çünki Azərbaycan haqqında çox zaman Amerika ictimaiyyəti qərəzli fikirlərə malikdir və bunun da səbəbi ondan ibarətdir ki, Amerikada olan erməni lobbisinin gücündən ibarətdir ki, onlar öz yanlış məlumatlarını bu konflikt haqqında, Azərbaycan torpaqları haqqında, Azərbaycanın başına gətirilən bu müsibətlər haqqında olan yanlış məlumatları hər zaman Amerikaya və o cümlədən də Amerika vasitəsilə bütün dünyaya çatdırmağa çalışır və bizim də gənc bir diaspora olaraq, Azərbaycan diasporası yəni nisbətdə gənc bir diasporadır. Ancaq yenə də biz çalışırıq ki, öz gücümüzlə bacardığımız qədər hansı distansiyalara səsimiz çatarsa, ora qədər öz sözlərimizi çatdıraq. Yəni, bu müəyyən vasitələrlə baş verir. Belə ki, müəyyən petisiyalar hazırlanır və vətəndaşlarımız arasında yayılır, onlar imzalanır. Bu da bir səsdir. Və yaxud da öz yaşadığımız yerlərdə bir seçicilər kimi ki, yəni bölgələrimizdə seçilən insanlara öz səsimizi çatdırmaq üçün hər zaman onlara e-maillər yolluyuruq ki, yəni biz sizi seçirik, biz sizin üçün çalışırıq, siz də bizim üçün çalışmalısınız. Yalnız bizə tərəf yox, ədalətə tərəf olmalısınız. Çünki Azərbaycan həqiqətən də ədalətli bir mübarizənin arxasındadır. Torpaqlarını geri qaytarmaq istəyir. Burada heç bir soyqırımından, heç bir təmizləmədən söz gedə bilməz. Hansı ki, bunu Azərbaycana qarşı, Türkiyəyə qarşı hər zaman söylür Ermənistan. Heç zaman ola bilməz. Çünki Azərbaycan öz tarixi torpaqlarının üzərində mübarizə aparır və bizim mübarizəmiz ədalətli mübarizədir. Bizim bu mübarizəmiz də Türkiyənin, Türkiyə Cümhuriyyətinin bizim arxamızda olması, mənəvi dayaq olması bizim üçün böyük bir dəyərdir. Çünki biz iki qardaş dövlətik və hər zaman bir-birimizə dayaq olmalıyıq. Biz hörmətli Cümhurbaşqanı Rəcəb Tayyip Erdoğana, bütün azərbaycanlılar adından, Amerikada yaşayan azərbaycanlılar adından öz minnətdarlığımızı, öz təşəkkürümüzü bildiririk. Çünki ilk günlərdən belə Sayın Prezidentimiz, Cümhurbaşqanımız hər zaman Azərbaycanın arxasında oldu. Hər zaman yalnız Azərbaycanın yox, ədalətin arxasında oldu və bu da Azərbaycan xalqını biraz da gücləndirdi. Çünki insan öz düzgünlüyünü,
bildiği halda və onun qardaş dövlətləri Pakistan, Türkiyə kimi dövlətlərin onun arxasında olduğunu bildiği zaman daha güclü olur, daha inamlı olur özünə. Biz burada Amerika'da yaşayan Azərbaycanlılar, Amerika'da yaşayan Azərbaycan təşkilatları, diaspora təşkilatları çox sıx əlaqədədir Türk təşkilatları ilə. Bildiyiniz kimi Amerika'da Türk Dernekleri Federasiyası var ve bu federasiyaya 30'dan çok Türk dernekleri təşkilatları daxildir ve bizim de təşkilatlar ora üzvdülər ve biz elbette ki her zaman sıx əməkdaşlıq edirik ve birbirimizin tedbirlerinde, bayraq kaldırma törenlerinde iştirak edirik. Azerbaycanla Türkiyə qardaşlığı yalnız ədalətə, yalnız yəni ədalətli mübarizəyə əsaslanır. Və bizim də doğrudan da bir-birimizin bir-birimizə dayaq olmağımız çox önəmlidir. Məsələn, biz uzun illərdir ki, Xocalı faciəsi zamanı erməni nümayəndəliyinin qabağına getdiyimiz zamanlarda çox türk qardaşlarımız, çox türk dostlarımız bizim yanımızda öz plakatları ilə, öz söz səsləri ilə hər zaman bizim yanımızda olmuşlar. Və bildiyiniz kimi ildə bir dəfə New York'da büyük Türk yürüyüşü keçirilir may ayında, her yıl bu keçirilir ve biz de orada Azerbaycan təşkilatları olarak her zaman iştirak edirik ve öz kardeşliğimizi, öz dostluğumuzu sübut edirik. Türkiye ümumiyyətlə Türk dövləti dünyada öz sözünü demiş bir dövlətdir. Yani bu bugün gördüyümüz kimi Türkiye'nin siyaseti, Sayın Recep Tayyip Erdoğan'ın siyaseti artık bir değere mənsubdur. Yani onun sözü eşidilir ve münasibetlerde yalnız Azerbaycan'da Qarabağ münaqişesinde değil, diğer münaqişelerde de, yaxın şərqdə olan münasibetlerde, müharibelerde, Rusya-Ukrayna müharibesinde ve diğer münaqişelerde Türkiye her zaman öz ədalətli mövqeyini gösterir ve cənab Recep Tayyip Erdoğan her zaman ədalətli mövqedədir. Yani bütün dünyada sülhün tərəfdarıdır. Yani her zaman çalışır ki müharibələr olmasın, ədalətli məsələlər ədalətlə həll olunsun və son zamanlarda Birləşmiş Millətlər Təşkilatının mənzil qərargahında keçirilən iclaslarda her zaman öz sözünü yeri gələndə, yəni yerində öz sözünü deməyi bacaran bir dünya lideridir, mən belə deyərdim. Və həqiqətən də Türkiyənin dünyada dəyəri artıq bizi də sevindirir. Azərbaycan və Türkiyə arasında olan dostluq yalnız iki qardaş arasında olan dostluq deyil, həm də bölgədə olan sülhün bərqərar olunması üçün böyük bir zəmindir. Ona görə də biz hər zaman iki liderin dostluğu, qardaşlığı, onların bir-birinə dəstək olması bizim də iki xalq arasında dəstək olmağımıza, bir-birimizə hər zaman zəmin yaradır və bizim Ali Baş Komandanımızın mövqeyi, cənab Recep Tayyip Erdoğan'ın mövqeyi hər zaman bizə bir ruh yüksəkliyi verir. Həqiqətən də xaricdə yaşayan azərbaycanlılar Azərbaycanı başqa bir prizmadan hər zaman görürlər. Yəni, yalnız bu azərbaycanlılara aid deyil, hər bir millət nümayəndəsi öz vətənində yaşadığı da bir başqa cür münasibət göstərir vətəninə, amma xaricdə yaşadığı zaman artıq o vətənə başqa prizmadan baxır və onun ona verdiyi dəyər, qiymət tamamilə başqa olur. Çünki biz qəriflikdə yaşayırıq, biz çalışırıq ki, əlimizdən gələni Azərbaycan üçün, biz azərbaycanlılardan söhbət gedirsə, öz vətənimiz üçün edək. Bu yalnız Amerikada yaşayan diaspora nümayəndələrinə aid deyil. Son zamanlar elə bu müharibədən sonraki zəfər qələbəsindən sonraki dövrlərdə də görünür ki, bütün dünyada yaşayan azərbaycanlılar artıq daha fəal olmağa başladılar və bizim Ali Baş Komandanımızın, müzəffər ordumuzun arxasında dayandılar bacardıqları qədər. Çünki biz də arxa cəbhənin əsgərləriyik. Ona görə də biz də Azərbaycanın o ön cəbhədə vuruşan əsgərlərinə, Azərbaycan üçün qanını, canını qurban verən əsgərlərinə dayaq olmaq üçün biz də burada əlimizdən gələni əsirgəməməliyik.
Evet, değerli izleyiciler, Azerbaycan gündemi programını burada noktalamak istiyorum ve önümüzdeki haftada yeniden görüşmek dileğiyle hoşça kalın, sağlıkla kalın.